Sabahınız xeyirli olsun. Bugün Gəncədə yağış yağır. Ancaq yenə də hava çox gözəldir. Günümüz də çox motivasyon başlayır. Çünki bu günləri biz Gəncə Əqrar Universitetində çıxışa gedirik. Rəsul müəllim bizi orada gözləyir. İnşallah çox maraqlı olacaq. Moşni, enerji dolu bir dənə toplantı, yenə görüş olacaq inşallah. Əziyyətli çəkirsən. Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim, qardaş? Problemin həlli burdadır. Gəl mənim. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. Prezident mükafatçısı, Daxili İşlər Nazirinin Əlbəyaxa döyüş üzrə əməkdar məşqçisi, görkəmli idman ustası, peşəkar idmançı Rəsul Məmmədov bizimlə görüşə gəlib, bizim qonağımızdır. Gəlin ona alqışlayaq. Və bu çox mühüm bir tədbir. O qədər negativ hallar var ki, və bu negativ halların qarşısı alınması üçün bizim gənclərin düzgün yola istiqamətlənməsi üçün, həyatda düzgün mövqe tutması üçün bu tədbiri çox böyük əhəmiyyət var. Bizim gənclərin tutduğu mövqe onlar necə yaşamalıdır, hansı istiqamətdə hərəkət eləməlidir, bu xüsusi mühüm bir amildir. Ona görə də bugünkü tədbir çox mühümdür.
Ve onu ben isterdim ki sözü bizim konağımıza verir. Resul Mellim. Hörmətli hanımlar ve canablar, hörmətli tədbirin qonaqları, mən bura tək gəlməmişəm. Bakı şəhərində həm də mənlə bir yerdə, belə hardasa da mənim bir çox işimdə də motivasiya, doğrudan da motivasiya verən, mənim haqqımda sosial şəbəkədə geniş bir məlumat verən bir insan da gəlir, mən onu sizə təqdim etmək istəyirəm. Rüfət Həsanovdur və eyni adda olan motivator layihənin rəhbəridir və Azərbaycanda bir çox insan haqda Respublikanın bütövlüyü və suverenitetə görə vuruşan uşaqları işıqlandıran, Respublikanın elm sahəsində sözünü deyən, vətənpərvərlik və idman sahəsində bizim Respublikamızı xaricdə təmsil edən insanlardan bir çox yüksək səviyyədə çəkilən layihələrin həm rejissoru, həm prodüseri, həm sponsoru, həm çəkəni və hər şey onun içindədir də bir sözlə demək. Çox istidallı insandır və mən şadam ki, belə bir insanla dostluq edirəm. O da vaxt tapıb, o da gəlibdir bu tədbiri işıqlandırmaq üçün və onun da burada çıxışı olacaq motivasiya ilə əlaqədar və onun sözləri çox maraqlı olacaq sizin üçün. Nə üçün bunu deyirəm? Biz bilirik ki, yəni ki, gənclərlə görüşən insanların əksəriyyətində yəni bir pis şey demək istəmirik. Sadəcə yəni ki, formalizm çox var. Yəni ki, çox formalizm var və çox bir insan belə görüşlər keçidəndə orada səmiyyət o dərəcədə aşağı səviyyədə olur ki, gənclər 10 dəqiqədən sonra yorulur və hansı da bir səbəbdən yəni ki, ya auditoriyanı tərk etməyə çalışır və s. Biz elə olub ki, 1 saatlığına görüş keçmişik, 4 saat olubdur görüş. Müəllimlər uşaqları saldan qova bilmiyiblər. Belə olubdur. Mən inanıram ki, sizin bu günləri sizinlə görüşümüz maraqlı olacaq, sizin üçün maraqlı olacaqdır. Və bu zalda oturan gənclərdən 5-inə, 6-sında həyatda bizim tövsiyələrimiz, bizim bilimiz, bizim keçdiyimiz yol haradasa da sizə təsir eləsə, haradasa sizi motivasiya eləsə həyatda yaşamağa, düzgün işlərə əl atmağa, böyüməyə, özünü tanıtırmağa bir şad olaraq ki, bizim də haradasa da bir damcı əziyyətimiz sizə nədəsə də köməkli göstərir və ürəkdən şadıq. İkincisi, mən özüm Gəncə şəhərindəyəm, yəni biləsiniz, institut qəsəbəsində böyümüşəm. Hal-hazırda o institut qəsəbəsi Samux rayona baxır, bilirsiniz də İmamızada yolunda olan qəsəbədir. Mən burada oxumuşam, elektron sənayesi texnikumu bitirmişəm, Samux rayonun musiqi məktəbini bitirmişəm. Burada bir günləri müəllimə işləyib ki, mən buradayım, mənim musiqi müəlliməm olubdur, Sevda xanım gəlibdir bura. Mən 7 il pianinada oxumuşam, müəlliməm də bura gəlib. Ayağınız yorulmasın, çox sağ olun, minnətdaram. Sinif yoldaşım gəlib bura, Kamran, mənim uşaqlıqdan dostumdur, yəni bağçadan bir yerdə böyümüşük, analarımız dost olub. Mənim yetirməm, mənim tələbəm, Gəncədə tanınmış idmançı, mənim burada işimi davam eləyənlərdən biridir Ramin Yusubovdur və onun qızı Dünya və Avropa çempionu kombat jiu-jitsu üzrə milli yığma komandamızın üzvü Fidan Yusifov, onlar da iştirak edir. Və bizim sizin institutun mövzusu, sizin institutun tələbəsi keçmişdə olan Azərbaycan dövlüyünə can qoyan qazimiz, veteranımız Həşim müəllim mayor buradadır, dostuq. Həşim müəllimlə çoxdan tanışıq. Şadım ki, o da buradadır. Çox sağ olun, minnətdarım. Sağ olun. Dəqiqə yarımlıq çarx olacaq. O çarx 1 saat 20 dəqiqəli filmin əvvəlidir. Həmən o çarxı hazırlayanlar və o filmin əvvəlində təqdimat kimi edən elə Rüfət müəllimgildir. Motivator studiyasıdır, Motivator media qrupdur. Məmmədov Rəsul Kəramətoğlu Azərbaycanda və ölkəmizdə kənarda tanınan əlbəyaxa döyüş və xüsusi hazırlıq üzrə təlimatçı məşqçidir. Keçmişdə SSR xüsusi təyinatlı qüvvələrində xidmət edən 1-ci Qarabağ müharibəsinin veteranı olan Rəsul Məmmədov Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin əlbəyaxa döyüş üzrə baş məşqçi müəllimidir. Respublikamızda sayılıb seçilən idman mütəxəssislərindən olan
Rəsul Məmmədov ölkəmizin Daxili İşlər Nazirliyinin idman cəmiyyətinin yığma komandalarının hazırlıq prosesində güc strukturlarının əməkdaşlarının və xüsusi təyinatların hazırlığında yüksək əməyinə, həmçinin bu istiqamətdə keçirilən beynəlxalq tədbirlərdə fəal iştirakına görə dəfələrlə Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizliyi Xidmətinin, Ədliyyə Nazirliyinin Penitensiyar Xidmət Baş İdarəsinin, Müdafiə Nazirliyinin və bir sıra xarici təşkilatların medal, fəxri fərman, diplom və qiymətli hədiyyələri ilə təltif olunub. Beynəlxalq Kombat Jiu-Jitsu Federasiyasının Hakimlər Komitəsinin sədri, Beynəlxalq Döyüş və Xüsusi Hazırlıq Federasiyasının prezidenti Rəsul Məmmədov yetirmələrinin idmanda göstərdiyi yüksək nailiyyətlərə görə əməkdar məşqçisi, fəxri bədən tərbiyəsi və idman işçisi fəxri adlarına layiq görülüb. Xüsusilə qeyd edək ki, Rəsul Məmmədov yüksək xidmətlərinə görə Azərbaycan prezidenti İlham Əliyev tərəfindən təltif olunub. Hələ də evinizdə yoxdur. Ölkənin ilk və ən böyük su filtrləri mərkəzi InLine As sizə müxtəlif tipli su təmizləyiciləri avadanlıqlarını təqdim edir. Bu günləri uğur qazanmağın ən vacib yollarından biri pozitiv olmaq və hər günümüzə şükür etməkdir. Bu günləri biz Rəsul müəllimdən buradayıq, Gəncədəyik. Sevdiyim şəhərdir niyə görə? Çünki burada biz iş qurmuşuq, burada biznes qurmuşuq. Rəsul müəllimlə danışırıq ki, Rəsul müəllimlə görüşə bilmədik. Çünki gələrkən o qədər burada dost var. Əvvəl Gəncə o qədər insanı necə belə isti qəbul edir. Ona görə sizə təşəkkür bildirirəm. Mənə gəlir ki, bugünkü görüşümüz çox səmərəli və motivasyon keçəcək. Və sonda da istəyərdim sizin suallarınızı biz qulaq asaq. Yəqin suallarınız olacaq. Ümumiyyətlə, motivasiyayla bağlı, gələcəklə bağlı. Rəsul müəllim çox gözəl qeyd elədi ki, bugünkü günləri insanlar motivasiya həmişə qeyd eləyəndə biz düzgün istiqamət veririk gənclərə. Gənclər niyə görə? Çünki bu günləri sosial şəbəkələr fəaliyyət göstərir. Ancaq ki, bəzi kanallar var ki, gənclərimizdə düz istiqamət vermir. Və bizim kanalımız Motivator layihəsi çalışır ki, bizim gənclərlə biz tamadi olaraq görüşlər təşkil edək ki, istiqaməti düzgün verir və insanlar maksimal dərəcədə uğur qazansınlar. Ona görə sizə uğurlar arzu edirəm. Rəsul mənim çıxış eləyəcək, ondan sonra mənim çıxışım olacaq. Mənə gəlir ki, yaxşı olacaq. Çox sağ olun, razı olsun. Yəni ki, birinci nəyə toxunuruq? Hərbi vətənpərvərliyə toxunuruq və vacib mövzulardan biridir və s. Siz bildiyiniz kimi, Azərbaycan Respublikası 32 ildən artıqdır ki, qonşu ölkə ilə müharibə şəraitində yaşayıb və indiyənə kimi də yaşayıb. Yəni, problemlər tam həll olunmuyor. Bu illərdə mən elə bir zaman olub ki, 90-cı illərdə mən əskərdən gələrkən Gəncədə yerləşən 104-cü Hava Desant Diviziyasının kəşfiyyat bölüyünün təlimatçısı olmuşam. Yəni ki, və fiziki hazırlıq və xüsusi hazırlıq üzrə. Gənc idim, 20 yaşım var idi, əskərdən təzə gəlmişdim, xaricdə qulluq eləmişdim Macaristanda. Baş kəşfiyyat idarənin xüsusi təyinatlı dəstəsinin əskəri olmuşam və orada xüsusi kurslar bitirmişdim ondan sonra və həmən kursları müvəffəqiyyətlə bitirdiyimə görə öz iş yerimi özüm təyin edə bilirdim. Yəni ki, o vaxtı belə bir qayda qanun vardı, özün seçirdin. Mən də əlbəttə ki, yəni ki, evdə tək oğlu olduğuma görə, anam tək olduğuna görə, yəni ki, evin bir uşağı olduğuna görə buranı seçdim ki, anama yaxın olum. Və Gəncədə yerləşən hərbi desant diviziyasının, o vaxtı Sovetin, ondan sonra Rusiyanın yəni kəşfiyyat bölüyünün təlimatçısı oldu. Müharibə aktiv fazaya keçəndə, yəni ki, ermənilərindən, mən də başqaları kimi, baxmayaraq ki, evin bir uşağıyam, könüllü olaraq öz qəsəbəmizdən də 9 nəfər məşq yoldaşlarım, sinif yoldaşlarım, küçə uşaqlarımız, onlarla birgə Xanlar batalyonuna yola düşdük. Və biz Sarısuda yerləşən batalyonun üzvü olduq və düz Ağdərə birinci dəfə alınana kimi o döyüşlərdə iştirak elədim. Sonra mənim işim oldu xüsusi komendaturada, tam komandiri oldum mən, xüsusi vzvodum. Ancaq mənim böyrümdə, başımda o qədər normal, pozitiv, yaxşı insanlar var idi, yaşda məndən böyük, belə həyat elə qismət eləmişdi ki, o insanlar da məndə yəqin hansısa da bir xarizma görüb, potensial görüb, mənə təmənnasız dayaq olurdular.
mən də o zamanın idmançılarını Gəncədə yığa bilmişdim böyük uşaqları başıma. Hansı ki, o biri bölmələrdən müəllimdən küsmüşdülər, məşqin keyfiyyətsizliyindən küsmüşdülər, hamısı gəlmişdilər, dinamo yığılmışdı. Və zarafat deyil, Gəncə şəhərində İndiyənə kimiş Respublikada heç kim belə, mənim 36 qız tələbəm var idi, 18 yaşından böyük. O cümlədə rayondan gəlib, burada institutlarda oxuyan qızlar gəlirdi, orada məşq edirdi. Və bunun hamı deyirdi ki, necə oldu ki, sən o boyda qız yığırsan? Onlar deyir ki, bizdə qızlar, oğlanlar. Qardaş bacı kimi münasibət var idi. Bizdə müəllimlər tərəfdən, tələbələr tərəfdən üzr istəyirəm, hansı da bir oğraş hərəkətimiz olmayıb. Pis, belə pis niyyətimiz olmayıb, qızlara söz atan olmayıb, qızlara nalayıq söz deyən olub, hansı da lazımsız patxotlar eləmək və s. bu olmayıb. Və çox jostki disiplin olub. O nizam intizamın üstündə qurulan bir məktəb, o zaman bir dənə bizim tələbəmiz, hansı ki idmançılar bəlkə də gündəlik hadisə yaradırdılar. Hər həm böyründə bir dənə, böyründə bir tapanca, onun ki, silah əldə çox gəzirdi, yaşlılar, müəllimlər bunu bilir, bıçaq və s. xuligan, razborkalar, bizim uşaqlar bundan hamısından uzaq olurlar. Bax, o uşaqlardan, nümunələrdən biri Kamildi, Ramil müəllimdi, hansı ki, indi bizdə burada polis orqanlarına dərs deyir, Aikido döyüş növünü Azərbaycanda tanınmış ustalardan və bir nömrə olan müəllimlərdən biridir. Hamısı o məktəbin yetirmələrdir. Və mən fəxr edirəm ki, bizim tələbələrin arasında bu dərəcədə tanınmış simalar var. Hansın ki, adını burada çəksən, siz deyərsiniz ki, yəni mənim qorğalıq edir, hətta inanmazsınız. Mən onların adını çəkməyəcəm, bilənlər bilirəm. Bizim elə bir uşaqlarımız var ki, bu məktəbdən çıxıb gəncələr, hansı ki, cavab prezidenti yazmışdır, hansı ki, mühüm postatlar. İndiyənə kimdə hamımız görüşürük, baxmayaraq ki, onlar vəzifədə məlumdurlar. Və mən 2001-ci ildən Bakıya gedərkən həmən işi də davam edirəm, uğurla davam edirəm və bir çox sahədə məndə çox tanımış simalar var, hansı ki, siz onları televizorda görürsünüz verilişlərdə, siz onlar Cənab Prezidentin çıxışlarında, məsələn ki, yanında duranlardan var, Cənab Prezidentin müafisəsində bizim tələbələrimiz var və s. Mən də fəxr edirəm ki, mənim də onların hazırlığında bir damcı da olsa mənim əməyim olubdur. Və mən Prezidentin sağlıqlarında, yəni ki, o tədbirdə olanda, mən valla bir tanım, öz rayonumuzdur, həmişə nəyəsdə dəstək olmuşam, gücüm çatdırdım əlbəttə. Yəni, uşaqlar ən azı 2 saat günün altında durdular, mən bunu gözlüklər, icra hakimətin filan kəs gələcək. Oturub göstərmiş, 2 saat uşaqlar durur, gün durur. Və mən yoruldum, getdim kafedə, dedim, başqada mənə çağırırsın. Rəsəbləşdim, pisimə gəldim. Sonra iki müəllimi çağırdım, qarlar, dedim, sildək yollar, özü bildi, institut qəsəbəsinin müəllimi. Ağzında sigaret uşaqlar onu söhbədi. Bir tap atıraq üstüdür. Dedim, sənin yaşın mənkindən də böyük, 60-a yaxın yaşın. Həbbi müəllimsin, ayıb olsun. Buradan ama ki, onun sonunda bilir də rəsəbləcək. Başqa düşürəm, indi tədbirdə yoxdur. Məktəbin üçüncü dəqiqə də orada çəkməyə olmaz artıq. Uşaq səhəm, ayıq, uşağınızda deyirəm, uşaqla görə siz sahibdir. Siz uşaqla, uşaq böyük bilmir, başladı məndən belə mübahisə edəm. Deyim, ta nə deyim sənə, məndən böyüksən, axsaq qalsın, mən səndən örgənməliyim. Məsələn, söz deyirəm, sən var burada 1000 lira pırçınan, gəl, get çək. Sən bu dəqiqə zənginin təşkil edin, bir dənə nə işə doğraq, bir dənə nə işə çək gəlmə tədbir oldu, elədi, tədbirin tədbirindən sonuna kimi formalizm üstündə qurulan bir şeydir. Yəni ki, təhsil şöbəsi, duman nazirinin nümayəndəsi, sosial şəbəkədə paylaşdırdı, burada belə bir tədbir oldu. Biz o tədbiri uğurla elədik, uşaqlar da. Uşaqların da azqalar orada burada tutub sonra sorular. Yəni, uşaqların da gəlməyi, orada iştirak eləməyi, hamının gözünə baxsan ki, uşaqlarda sevinc yoxdur. İngilis dilində slova var da, trener. Trener, ata dərs deyənə də trener deyirlər. İtə pişiyə dərs deyənə də trener deyirlər. O da onları muştravat edir, örgədir. Mən həmişə pedagog kimi yaxınlaşmışam və çoxlu kitab oxuyuram. İndiyənə kimi də çoxlu kitab oxuyuram. Özüm bir neçə kitabı yazmışam Daxili İşlər Nazirliyi üçün, Dövlət Təhlükəsizliyi Nazirliyi üçün, yəni ki, psixologiya üzrə, xüsusi hazırlıq üzrə və s. s. Hal-hazırda Daxili İşlər Nazirliyinin fiziki hazırlığı, Polis Akademiyanın fiziki hazırlığı, Polis Serjant Məktəbinin fiziki hazırlığı həmən mənim o kitablarımın və mənim hazırladığım o disk, video disklərimin təlim şeyin üstündə qurulubdur.
müasir ya çox bir özümə çox bir pul xərcləyirəm, yəni ki aləmin boğazından kəsib, yəni öz cibimin puluna gedib başqa ölkələrdə seminarlarda, təlimlərdə, treninglərdə iştirak edirəm. Özü ayrı-ayrı bir sahədə. Hal-hazırda məsələn mən psixologiya kursuna gedirəm LLP üzrə. Yəni nervolinguistikaya proqramlama, yəni kim maraqlanır bilir bu nədir. Hal-hazırda kurslara gedirəm, 3 aylıq kursdu gedirəm. Ondan sonra planlaşdırıram ki, ingilis dilimi biraz da artırmaqdan ötəri yeni ingilis dili müəllimin yanına getməyə. Mənim 53 yaşım var, amma mən bilirəm ki, mən heç nə bilmirəm. Yəni ki, bizdə oxumağa meylli olmaq o ancaq ailədən gəlmir. Mən yəni hörmətli müəllimlər də, yəni ki, mən elə fikirləşirəm. İndi yəqin siz bunu məndən də yaxşı bilirsiniz və mən sizə o sözü sizə vurmaqla demirəm. Sadəcə biz hərdən bu uşaqlardan tələb elədiyi oxumağı, ancaq o tələbimiz ayaq altına düşməyin səbəbi odur ki, cəmiyyətimizdə sosial platformada, kütləvi informasiya vasitələrində, ümumiyyətcə el arasında, müəllimlərin arasında belə sönmək var. Bunları həvəsləndirən yoxdur. Bunları həvəsləndirən olsa, bunlar oxumağa meyilli olurlar. Dəxli yoxdur nəyə. Motivator Fitness Club sizin daha sağlam, daha energetik və daha özgüvənli hiss etməyiniz üçün fəaliyyət göstərir. Özünüzü daha yaxşı bir formada görmək istəyirsinizsə, həmən ilk addımı atın və bizə qoşulun. Motivator Fitness Club. Rəsul mənim bizim üçün həqiqətən böyük bir nümunəvi bir insandır ki, həmişə sözünü düzün deyər və həqiqətən bu insan həyatında çox şey əldə edib və burada görürsünüz də insan deyir ki, bir ömür öyrənək, axıra kimi biz gələcək heç nə bilmirik. Bugün Rəsul müəllim düz deyir ki, dünənki tədbirlə bağlı bir hansı bir müəllimin tələbənin qabağında siqaret çəkməyi, yəni yaşda nə qədər böyük olsa da, necə olursa, mən də ona düzgün baxmıram. Ümumiyyətlə, siqaretə çalışırıq ki, insanları pis fərişlərdən kənarlaşdıraq, gənclər idmanla məşğul olsunlar, nə bilim, bu sağlam qidalansınlar. Bugün insan, hər bir insana Allah Taala bir müəyyən bir vaxt verir və insan nə isə əldə eləməyəndə nə edir? Başlayır səhvi kimdən saxtarmağa. Yəni bizim hamımızda bir dənə belə bir şey var ki, günah axtarırıq da kimdəsə. Günah nə bilim, atamdadır, günah anamdadır, günah dayımdadır, günah qonşumdadır və barmaqla kiməsə göstəririk. Ancaq insan bunu başa düşmür ki, barmaqla kiməsə göstərəndə, bir barmaqla qabaq eləyəndə, üç barmaq hansı ki burada qalır, o özünə göstərir və mənim düşüncəmə görə insan həyatında nə isə əldə eləmirsə, ən birinci səbəbkarı özüdür. Yəni, bu günləri siz o səbəbi özünüzdə axtarın. Ümumiyyətlə, indi biz insanlarla işləyirik, biz yəni, gənclərlə işləyirik və tələbələrin, Rəsul müəllimin çoxlu tələbələri var. Onu mən ancaq bilirəm ki, hansısa bir səhv olanda Rəsul müəllim bu səhvi onda axtarmır, özündə axtarır ki, mən nə düz eləmədim ki, bu insan bu günləri, məsələn, bu hərəkəti elədi. Və sizə də məsləhətim ondan ibarətdir ki, nəsə əldə eləməyəndə, nə isə alınmayəndə birinci olaraq səhvi özünüzdə axtarın. Məktəb dövründə də oxuduğum vaxtda, universitetdə də oxuduğum vaxtda mən çox fəal gənc olmuşam. Məktəbdə KVN dillərdə Şıxıqıdır Azərbaycanca. Həmin o komandanın kapitanı olmuşam, yaxşı idmançı olmuşam, uzun müddət karate ilə məşğul olmuşam. İndi çoxlu karateçilər dostlarımızdır, içi Rafael Ağayev qarışıq və ondan başqa futbolla məşğul olmuşam. Öz yaşlarımın milli komandasında çıxış etmişəm, universitetdə oxuyarkən aktiv olmuşam, şallıq evində işləmişəm 4 ilə yaxın. İlk işim şallıq evində, qapıda, Şvitsar dillərdə, Dvoretski dillər, qapı açıb bağlamaq, yəni belə baxanda deyirsən ki, nə işdir də açıb bağlıysan, yəni burada, belə ancaq o özü bir işdir və hər bir insanın istər-istəməz gəldiyi bir yol var da və oturub hər mərhələrdə bizim 16-17 yaşımız var idi. Burada mənim qardaşım da gəlib, o yuxarıdadır. İkimiz hələ bir evdə işləyirdik. Və bu günləri mən 100% bilirəm ki, indi o həmin o ərəfələrdə toy vaxtı başlayanda saat 6 tamamda toy başlayırdı, gecə saat 12-ə kimi, 1-ə kimi və hər gündə eyni şey. Hər gün saat 6-da toy başlayırdı, ayda da 25 toy, 26 toy biz dayanmadan işləyirdik, pul qazanırdıq 16-17 yaşımızda və həmin o ərəfələrdə də tanımış şəxslər gəlirdi, nə bilim, idmançılar,
deputatlar, yani uğur kazanan insanlar. Mən də həmin o işdə işləyərkən özümə motivasiya etdirdim ki, bax gələcək ki, həmin o yəni adam deyir ki, o ən işdə nəyi işləyirsə, ancaq mənim onda 16-17 yaşım var idi və mən həmin vaxtda həqiqətən o milyonçu idim. Niyə görə? Çünki 16-17 yaşımda mənim işim var, sağlamam, işimi sevirdim niyə? Çünki özümü motivasiya edirdim ki, vaxt gələcək bu insanlar məni tanıyacaqlar. Yəni mən onu məqsəd o vaxtdan qoyurdum ki, mən hələ elə işlər görəcəm ki, gələcəkdə yəni biz istədiyim adamlarla tanışdığımız olacaq. Və o da elə də oldu. Çünki məqsəd, çünki insanın inamı, özünə inamı çox bir şeydir. Və siz də özünüzə inanın, məqsəd qoyun və həqiqətən həyatda hər şeyi əldə edəcəksiniz. Ümumiyyətlə, həyatda mümkün olmayan bir şey yoxdur. Bir dənə deyir, ölmə çarə yoxdur. Çox insan bunu deyir və mən danışıram, ola bilən insanlar var burada ki, deyir, qardaş nə danışır, məndə belə problem var, məndə bu da oturub orada hansısa bir nədənsə danışır. İnan mənə ki, həmin o yaşadığım probleminin 10 dəfə pisini, 100 dəfə pisini mən yaşamışam. Rəsul müəllim yaşayıb. Yəni, çətinlik olmadan insan nəyisə əldə edə bilməz. Mən niyə görə deyirdim ki, mən milyonçuyam? Yəni, ola bilərdə insan deyir ki, bu qapıda durub orada, afçan çıxır, özünü milyonçu sayır. Sizcə niyə görə mən orada özümü milyonçu sayırdım? O bəli. Onlardan biri o idi və onlardan hələ ona da bağlı olan bir məsələ idi. Mənim onda 16-17 yaşım var idi. 16-17 yaşım olduğuma görə mən bilirdim ki, mənim hələ həyatı hər şey irəlidədir. Mən universitetlərdə çıxış edərkən mənə suallar verirlər ki, məsələn ki, var olmaqla yaşamağın arasında fərq nədir? Yəni demək istəyir ki, sən indi nəyisə əldə eləmirsən və insan var ki, nəyisə əldə eləmir, pulu yoxdur. O məsələn var olmuş kimi bir şeydir. Sən isə nəyisə əldə eləmirsən həyatında, pulun var, sən yaşayırsan özün üçün. Məsələn, o da var olmaqla yaşamaqla o seçim sizin əlinizdədir. Bu günləri əziyyət çəkəcəksiniz. Bu günləri həmin o çətinliyi çəkəcəksiniz. Müəyyən bir vaxt gəlib çatacaq. Nəyisə əldə edəcəksiniz, həqiqətən istədiyinizi yaşayacaqsınız. Və bu günləri sual verəndə ki, məqsəd nədir sizdə, ümumiyyətlə bu işlərdə? Mən həmişə qeyd edirəm ki, məqsədiniz nədir, nəyə əldə eləmək istəyirsiniz? Deyirəm, heç nə, mən sadəcə olaraq yaşamaq istədiyim kimi yaşamaq istəyirəm. Mənim məqsədim odur ki, mən istədiyim nə istəyirəmsə onu əldə eləyə bilim. Ona görə də əziyyət çəkirəm. Və orada da mənim 16-17 yaşım olanda mən ona niyə görə imkanlı idim? Çünki mənim 16-17 yaşım var idi. Bugün insanların ən vacib olan varlığı o vaxtdır. Bu günləri insanlar var ki, 70-80-90 yaşı var. Ancaq onların milyardları var bu günləri. İşləyiblər, əziyyət çəkiblər, gəlib bu yerə çatıblar. Və bugün desələr ki, sənə mən gəlib 20 yaş olacaq, 30 yaşın olacaq sənin. Sənin əlində olan pulu bizə versən, gəlib çürsən 20 yaş, 30 yaşlıq. İnanın ki, mənim o əlində nə olsa, nə varsa, o da razılaşacaq ki, sıfıra gəlsin, düşsün. Tək ki, həmin o 20 yaşa gəlsin, çıxsın. Ona görə heç vaxt negativ olmayın. Bu günləri sizin vaxtınızda var. Sadəcə olaraq çalışın, düzgün addımlar edin. Pis əməllərdən uzaq olun. Negativ əməllərdən uzaq olun. Valideynlərinizin qədrini bilin. Yəni, ən vacib olan məsələlərdən biri valideynin qədrini bilməkdir. Bugün sən valideynin qədrini bilirsənsə, sabah sənin övladın olanda da o insan da sənin qədrini biləcək. Yoxsa valideynin qədrini bilmirsənsə, harasa gedəndə istirahətə özünü də aparmırsansa, onu vaxt ayırmırsansa, sabah sənin övladın da sənə qarşı eyni olacaq. Bunu dərk eləyin. Və bu günləri insanların ən pis tərəfi ondan ibarətdir ki, insanlar nəyisə əldən itirəndən sonra onun qədrini bilirlər. Əlimizdə olduğu vaxtda öz vaxtımızın, öz sağlamlığımızın, öz valideynlərimizin, öz yaxınlarımızın qədrini o vaxtı bilin. Nəyisə itirəndən sonra yox. Ay bala, qıraqdan su içmə demədim ha bala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həvalə eləyin. Necə ki bunu Dünya Karatesinin qara brilliantı Rafael Ağayev etdi. Eksklüziv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət eləyin. Nağd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız, üstəlik daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə də əldə edə bilərsiniz. İndi zəng et.
Kampanya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline az. Mən çox bir sahədə işləmişəm. Mənim son vaxtımı görürsünüz da siz. Yəni ki, indiki zamanda görürsünüz məni. Yəni ki, 53 yaşında böyüyən bir insan, ailə başçısı, Daxili İşlər Nazirliyində vəzifə tutan insan və s. bunu. Ancaq mən, məsələn ki, belə qısa deyim də, mən 5 yaşımdan atası böyümüşəm və anam məni tək böyüdür. Əlbəttə ki, o da müəyyən çətinliklərdir. Həmi psixoloji cəhətdən, həmi maddi cəhətdən və s. o müəyyən çətinliklərdir. Amma məktəbdə elə yaxşı oxumuşam ki, elə bir fəaliyyətim olub ki, məni müəllimlər həmişə çox istəyir. İndi də müəllimlərlə, Allah rəhmət eləsin ölənlərə, qalan kim qalıbsa da, mən müəllimlərlə yəni, həmişə görüşürəm, həmişə müəllimlərin qapısına gedirəm. Mən 16-14 yaşında karateyə gedəndə, o vaxt bizim vaxtımızda karate qadağan olan bir idman növü olmuşdu. Yəqin gənclər bunu bilmir, ola bilər bilmir. 81-ci ildə keçmiş SSR dövlətində 2-3 dənə nazirin uşağı bir gündə döyüldü diskotekada, Moskvada. Bunları döyən idmançılar olub, karateçilər olub. Bunların yəni ki, o loru dilində deyilsə, zibilinə düşüb, bütün SSR məkanında karate döyüş növü və ümumiyyətcə şərq döyüş növləri qadağan oldu və əlavə olaraq cinayət məcələsinə yəni ki, maddə salındı, 5 ilə kimi həbs. İnanırsınız buna, indi inanmırıq da ki, bir şey ola bilər. Və 91-ci ilə kimi bu qadağa Azərbaycanda da var idi. Lakin Azərbaycanda yəni ki, daxili işlər orqanlarında və dövlət təhlükəsizlik xidmətinin nərzində olan Dinamo İdman Cəmiyyəti, hansı ki 1926-cı ildə yaranıb və hüquq mühafizə orqanlarının və təhlükəsizlik orqanlarının fiziki hazırlığı üçün yaranmış bir təşkilatdır. Ta orada idmançı hazırlar, bu onun ikinci işidir uşaqlar. İlk işi polis və dövlət təhlükəsizlik orqanlarının hazırlamaq sistemidir. O ikinci iş isə idman inkişafıdır. Həmən cəmiyyətin ərzində karate müəllimləri fəaliyyət göstərirdi, polisə dərsdə və ora yazılmaqdan ötəri ya tanışlığın olmalı, ya ata-ananın hardasa orqanda işləməli idi. Və mən belə bir bölmədə başlamışam məşq eləməyə və mənim karatada müəllimim onda gənc müəllim idi, indi tanınmış müəllimdir, o da Gəncəlidir, hamınız tanıyırsa, Füzuli Musayev olur. Və mən burada Dinamo İdman Cəmiyyətində, yəni paralel olaraq cüda oynan 8 yaşından mən idmandayım, 8 yaşından və paralel olaraq yəni ki, mən başladım məşğul olmağa, yəni ki, karate ilə. Mən əsgər gedəndə, mən 11 dəfə paraşütdən hoplanmışdım, mənim karate ilə 4 il məşqim var idi, 10 il cüda oynan, birinci dərəcəli idmançıydım. Vankomatda baxdılar şəxsi işimə, təklif elədilər, mən ki, bəs səni kəşfiyyata salaq, mən deməyəm, mən desant olmaq istəyirəm. Ha, yox, boyum balacaq, mən ora düşəcəm. Mən də 62 kilo çəkim var idi. Boyum da elə bu boydadır, 167 santiyam. Orada 170 götürürlər, çəki də olmalıdır, minimum 72 kilo. Yəni, mənim 10 kilo çəkim də çatmır, 3 santim də çatmır. No, mən yenə də getdim, düşdüm, yəni ki, o boyda bezdirmişdim vankomatı da. Ta vankomatda ağlayırdım mən. Məni görəndə uca gizlənirdilər. Uca mən, axırda vankom saldı yanına, xanlar vankomu. Deyir, sənin başın xarabdır, sənin valideyin bura niyə gəlmir? Deyir, bəs mənim bir dənə anam var, o da bana deyir ki, hamı hara düşürsən də. Biz də o vaxtda maraqlıydı stroybata düşməyə. Ona ki, stroybatda maaş da verirlər. Biz meyilliyik pula. Həmi ged əsgər çək, həm də çak-çuk elə də. Yəni ki, pul da verirlər. Yəni ki, stroykalarda bu dəmir yol tikintilərdə zatda əsgərlər işləyirdi, maaş da alırdı. Və mən düşdüm xaricə, hərbi desant qoşunların xüsusi tənatlı bölüyünə düşdüm, gəldim, düşdüm. Tək Azərbaycanlı, Qafqazdan heç kim yoxdur. Amma məhdər qaldı ki, bu burdan ağarır. Yəni, onlar da bilirdilər ki, bizim millət meyilli deyildi döyüş hərbi hissələrində eləmək. Təəssüf ki, o bizə çox böyük problem yaratdı. Həşim müəllim bilir, Qarabağda müharibə başlayanda çox böyük problem yarandı. Onun ki, Lapatqadan başqa millətimiz işini görməmişdi. Hazırlıq yoxdur. O ki, ermənilər tankist, kəşfiyyat, desant, hər yerdə qulluq eləyirdilər. Mən yadımdadır, mənim 22 yaşım var idi, 16 nəfər mənə adam vermişdilər, mən bunlara silah söküb yığmaq, silah, müharibə gedirəm, mən onlara səngərdə silah atmağa ör gədirdim. Necə belə quruşmaq olardı? Bizim uduzmağımız ancaq satqınlığın üstündə yox, ancaq ay Rus ona kömək elədi, ay nə bilim nə, sırf bizim zəif olmağımıza görə oldu. Mən bunu həmişə deyirəm, çox adam inciyir. Ay yox, niyə belə deyir, Ruslar onlara kömək elədi zaten. Bizə də Rus kömək eləyib. Burada yerləşən hərbi desant diviziyası
öz Bartaboy nömrə deyirlər də, onu tankların və BMP-lərin, BTR-lərin bölündə görübsə nömrə var da, ağ nömrə. Onu palçıqlayırdı, gecə ilə gedib bir kəndə girib alırdı, gətirib bizə verirdi, biz də səhər girirdik, Səngərdə oturduq, biz buranı götürmüşük. Bizə də kömək eləyib də. Rəhmətli Sürət Hüseynov pul buraxırdı, yəni ki, ruslar burada bizə kömək eləyirdi. Silahla da, paltarla da, hər bir şeylə. Burada yaşayan bizə kömək eləyirdi, orada yaşayan onlara kömək eləyirdi. Ortada onlar pul qazanırdı. Vuruşan, məsələn ki, ölən biz idi, əsas itkilər bizdə idi, amma onlar da bizə kömək eləyib. Yəni, o boş söhbətdir. Biz boynumuzu almırıq ki, biz hazırlıqlı deyilik. Deyildik. Bəs görürsünüz, o da təhsillə bağlıdır. Savadla bağlıdır, hərbi savadla bağlıdır. Və mən o 16 yaş, niyə bunu söyləməyə başladım? Yəni ki, yadıma da düşür. Mən 14 yaşımdan 16 yaşıma kimi bizim poçta qazet paylamışam. Niyə? O karate məşqini pulunu verməkdən ödəyirəm. 16 yaşımda mən pexdə başladım işləməyə və mən fəylə. Mənim 16 yaşımda trudovoyum açıldı və mən inəyin altını təmizləmişəm, pres daşımışam. Və mən belə fəylə yerindən başlayarkən həmişə məqsəd qoymuşam, mən sinif yoldaşım da çıxdı, o bilir də. Mən həmişə məktəbdə demişəm ki, mən elə eləyəcəm ki, mən Gəncədə tanıyacaqlar. Belə üç bucaq şəkil çəkdim də, görürsünüz də, üç bucaq. Adı üç bucaqdır. Görürsünüz də. Diqqətlə qulaşın, bu doğrudan da reallıqda işləyir və siz bu prinsipi başa düşsəniz, prinsipi, siz gələcəkdə öz kariyeranızı qurmağa, nəyəsə də fikir verməyə, nəyəsə də fikir verməməyə bu sizə çox belə böyük təkan verəcək. Sadəcə bunu dərk eləmək lazımdır və inanmaq lazımdır. İnanmadın apar tulla da, bu alınmır. Hər bir insanın, deməli, insanı hazırlamaq prinsipi nəyin üzərində qurulur? Bax, elə bir sənin qabanda gəlib insan, müəllim ona baxmalıdır, yəni ki, üç bucaq kimi. Üç bucağın başında bunun ağlıdır, bunun götürmək qabiliyyətidir, yəni Allah tala buna verdiyi beyindir. Bu, əgər uşaqlıqdan bunda pozğunluq varsa da beynində, məsələn, elə bir ailədə böyüyüb ki, orada xoşa gəlməyən hərəkətlər olub, psixoloji problem var və s. Müəllimə də çətin olacaqdır ondan 5-dən oxuyan, uşaq eləmək, sən institutda, sən orta məktibdə. Bu bir. Uçbucağın bir nöqtəsi bu, onun fiziki cəhətdən sağlamlığıdır. Bir hissəsi də ona cəmiyyət və ailə verildiyi tərbiyədir. Bu uçbucağın prinsipin üstündə, yəni ki, bunu öyrənməkdir. Bəs öyrənmək nəyin üstündə qurulur? Öyrənmək nəyin üstündə qurulur? Öyrənmək yenə də uçbucağın üstündə qurulur. Başında olan insan psixoloji durumudur. Psixoloji durumda çox bir amillərdən ibarətdir. Amillərdən biri də, yəni ki, normal məvacib almaq, sosial həyatda, yəni ki, təminatı olmaq. O biri tərəfi yaxşı müəllimlərdir. Yəni ki, işini bilən peşəkar müəllimlərdir. Və o biri cəhətdən təminatdır. Yəni ki, təminat nədir? Məsələn, institutda nə? Yəni ki, auditoriya olmaq, ekran olmaq, tədris planları düzgün yazılmaq və s. Bu 2-3 bucağın üstündə bizim yəni tədrisimiz qurulur. Diqqətlə baxın, burada cəmi 6 pillə var. Hər bir pilliyə bir neçə dənə amil daxildir. Ətraf mühit və ətrafında olan insanlar. Bu birinci pillədir. İkinci pillə biz böyüyəndə, bizim ağlımız kəsəndə və biz oxuyub qutarandan sonra işə düzəlirik, pul qazanırıq, nənəsində məşğul oluruq. Bu bizim ailəmiz, bu bizim işimiz, bu bizim pulumuz və gündəlik olan işlərimiz, hətta dincəlməyimiz, məsələn, kinoya gedib baxmaq, balıq tutmaq və s. Gördünüz, bunu xəttdən ayırmışam, bu iki pilləni ayırmışam, buradan ayırmışam, bu yuxarı qalxmaqdır. İkinci, özünü marifləndirmə, üçüncü daha doğrusu pillə, özünü marifləndirmə. Özünü marifləndirən adam da özünə pul qoyan, xəşdiyən, onun məqsədi olmalıdır, bu dördüncü pillədir. Üçüncü və dördüncü pillə bir yerdədir və bu üçüncü, dördüncü pilləni o əldə edəndən sonra, məqsədini edəndən sonra o gəlir 5-ci pilləyə çıxır, o 5-ci pillə də nə deyir? Yəni ki, sən o gördüyün, əldə etdiyin məqsədinin yəni ki, qaymağıdır, yəni ki, nəticəsidir. Bax, cəmi 6% insan belə bir məqsəd qoyur və özünə pul qoyur, oxuyur ki, bax, 5-ci pilləyə qalsın. 5-ci pillədən də sonra medium gedir. Orada heç nə lazımdır. Sən oturursan, sənin adın sənə işləyir. Sən prosto ayaq-ayağının üstünə qoysan, sən bir dənə adına görə, sən haradansın, bir dənə sənlə belə şəkil çəkdirməkdən ötəri, sənə prosto cibinə pul qoyurlar ya kartına pul atırlar.
Biz gedib belə görüşlər keçiririk ki, insanlara hardasa da balaca da təsir eləmək istəyirik ki, ay balam, söhbət idmandan getmir, əlbəyaxı döyüşdən getmir, pul qazanmaqdan getmir, hər bir şey, hər bir kəs burada oturan vacib deyil ki, idmançı olsun, həkim olsun, polis olsun, nə olsun. Yəni ki, biz hamımız insan kimi doğuluruq. Amma adam olmağımızı, elə olur ki, yaşımız da gəlir ötürü adam olmuruq. Bu qədər. Nəsə suallarınız varsa da, bəlkə də nəsə belə maraqlı suallarınız var, biz hazırıq cavab verməyə. Surəsu şirkəti evlərə, ofislərə və bir çox dövlət əhəmiyyətli müəssisələrə 100% təbii minerallarla zəngin 19 litr və 0,5-lik qablarda su çatdırır. Mən sizi kimi tələb olmuşam. Tələb olmuşam, kafedra var idi, kafedra bağlandı. Mən uşaqlardan hərbçi olmaq istəmişəm, çünki mənim babamda 2. Dünya müharibəsində alay komandiri filan olub. Yəni, mən onun yolunu getirmək istəmişəm. Sadəcə uşaq vaxtı biraz zəif idi, nə bu vaxtı başqa mühit filan. Nəsə, olmadı. Dedim, mən bir yolla hərbçi olmalıyam. Və elə oldu ki, institut qutardım, əskəriyə getdim. Burada da kafedra var idi, kafedra bağlandı, biz qutaranda kafedra olmadı, mütifala bilmədik, getdim əskəriyə. Əskərliyədə 9 ayın əskərliyidim, orada da Kəşfət Manqa komandiri idim. Rəhmətli İlqar Mizeyev, Milli Qəhrəman, Tanistat, Bola Təşkilman, bir yerdə şəhərdə. O bizim komandiri idim, ona yaxınlaşdım, dedim, zarurlar, o vaxt kapitəndir, yoldaş kapitəndir də. Dedim, eşitdim, ehtiyac zabit kursular, dedim, mənə göndərə bilərsiniz o. Lovab dedi, keçərsən, dedim, keçər. Dedim, niyə? Dedim, çünki mən həmişə bizim bir zabitimiz vardı, paytəxniki qutarmışdı, cərgə qabağına çıxırdı, savadlı olandı, indi Allahsızda Polkun Meytan Kürbəsi ilə ehtiyatdadır. 157 nömrəli məşqədə hərbi rəhbərdir, Murad Sarıoğlu, bəlkə də rəhbərdə gördünüz. Bax, Leytan Cavan uşaqdır o da. O cərgənin qabağına çıxır, deyil ki, bax, bu leytinatdır da, yaşıdır onunla. O prosta bir il məndən qabaq qutarır, mütbə alır. Bu çıxa bilir, mən çıxa bilmirəm ki, cərgənin qabağına. Mən deyən həyatda, bax, əsas da bu olan xeylanmadır. Arzunuz yox, məqsədiniz olmalıdır. Mən arzulayıram ki, maşın olsun. Yox, sən məqsəd bu qabağına maşın olsun. Arzu biraz həyatda keçə də bilər, keçməyə də bilər, amma məqsəd, məqsəd edəmişim ki, ona doğru gedirsən. Nəsə, oldum, leytinant oldum. Leytinant oldum, bəzi gəldim, axır əl araq, qərəz gəldim, mayora kimi çıxdım, əskərdən başlamışam, haq etmədim. Və mayorla da orada müharibə vaxtı yaralandı. Məsələ, bir uzun müddət yerindən dura bilmədim, sonra əlin arabasına düşdüm. Qalxandan sonra yerindən də, yəni uzanlı vəziyyətdə qalxandan sonra əlin arabasına düşdüm. İl yarım əlin arabasında oldu, Türkiyədə müalicə oldu. Türkiyədən gələndə həkim mənə dedi ki, sənə 6 aydan sonra ayağa qalxmağa, yəni yarılış qoyurum. 20 gündən sonra, 22 gündən sonra ayağa qalxdım. Ayağa qalxdım, Xadunkayla birinci 6 dənə altım attım, video çəkdim, göndərdim həkimə, dedim həkim, Türkiyədə ola bilər 6 aya qalxsan, amma biz Azəriyik. Biz Azəriyik, biz... Çıxartdı. Nəsə, ondan sonra bu müalicə oldu, təzə əyəm kəsildi, bu mənim əyəmin protezdir. Amma bu məsələn ruhdan salınır, bilirsiniz niyə? Çünki düşünən beynim var, görən gözüm var və əllərim var. Və bu gün magistraturada birinci kursdayım və əlaçıyam. Öz üzərinizdə işləyin, Allahın ən böyük insana verdiyi nemət onun beynidir. Başa şükür, sağlamlıq da beynin hesabındadır. Ara, içki, içmirəm, belə 100 qramı qaldırıb 15 dəqiqə olub, 2 saat gedib içki məhzində səhv elədiyini, 2 saat demirəm, insan qurağa görəyə səhvədən, ətrafında heç nə bitməsin. İnsan çalışmalıdır, bir meşə olmalıdır, dost-tanış meşəsi olmalıdır onun ətrafında ki, dost-tanış meşəsi, onun kölgəsindən digərlər də gəlib otursun. Amma çalışın o bəd vərdişlərdən, o pis vərdişlərdən uzaq olun. Çünki bir vəzislər, pis vərdişlərin sonu avudəçliyi idi, avudəçliyi də sonu uçulundur. Bu heç bir şey. Hürmətli nəsullarlarım, hürmətli qonaqlar, hürmətli əhmətlərim, Rədkün Auditoriya burada böyük əksəriyyətli olan tələbələrin əksəriyyətində də
müəllim kimi dərs deyirəm. Biologiya kafedrasının dosenti Rusal Alıcov. Təşəkkürümüz bildiririk. Mən hesab edirəm ki, yəni pedagoji fəaliyyətlə məşğul olan müəllimlərimiz də iş növbədə biz təkcə mütəxəssis deyil, eyni zamanda vətəndaş yetişdiririk. Yəni, həm bu təməl daşı orta məktəbdən başlayaraq, ali məktəbdə də yekunlaşır və bundan sonraki mərhələdə hər oxuyan molla pənah olmur. Yekunda Həşim qardaşımız kimi qarşısına məqsəd qoyub elm dalına gedənlər də olur və yaxud da ki, ixtisasını möhkəm bir bərindən öyrənib, ixtisası kimi özünü o ixtisasda görənlər də var. Çox gözəl qurularız o piramidanı, yaxşı olan da piramidanı belə deyək ki, markerdən, böyük lövhədə uşaqlarda şəkilini səkərdilər. Amma götürən götürdü, bilən bildi ki, həqiqətən də öz üzərində işləmək, məqsəd yolunda olmaq. Həşim müəllimimiz vurğulayır ki, arzu yox, istək yox, məqsəd olmalıdır. Məqsədə doğru da addım atmaq hər kəsin fərdi qabiliyyətinə, fərdi bacarığına asılıdır. Çox sağ olun, təşəkkür edirəm. Bütün müəllimlərə can sağlığı arzu edirəm. Arzu edirəm ki, siz daha çox yaxşı işlər görəsiniz, daha çox bu gənclərə bilik verəsiniz. Hamınıza sağ olun, hamınızın ailəniz sağ olsun. Gələn görüşürüz.